Qadın deyir, mən niyə qadın olmalıyam ki? Ona görə Quran kitabı açıq deyir. Qadın bir addım geridədir kişidən. Həzm eləyin indi bunu. Həzm eləyə bilmirlər. Biz bərabərik. Deyirəm, harda bərabərsiz? Elmdə, ədəbiyyatda, idmanda, intellektual oyunlarda, maşın sürməkdə, dərzilikdə, aşpazlıqda göstərin mənə harda bərabərsiniz. Bəli, elə qadın var ki, 100 kişidən ağıllıdır. Amma 101-ci ağıllı kişi gələnə qədər. O beyrək gələnə qədər Banu Çiçək çox qəhrəmandır. Vallah çox qəribə bir zamanaya gəldik, çatdıq. Bunu kim yar? Bunu biz yaratmışıq. Allah bunu açıq deyir kitablarında. Konfutsi bunu deyir, Vedalar bunu deyir. Buna elə qaz verdilər ki, indi qadın qadın olmaq istəmir. Mən uduzuram. Mən dekretə gedirəm, mən uduzuram. Mən dünyaya uşaq doğuram, uduzuram, karyerada geri qalıram. Okey, sən indi karyera ilə məşğul olacaqsan. Qədim Çinlilərin bildiyi ki, qadın təbiəti var, kişi təbiəti var, in, yan, ağ və qara rənglə rənglədilər ki, bu qədər fərqlisiniz siz bir-birinizdən. Bu qədər fərqlisiniz. Qədim 2000 il, 5000 il əvvəl insanlar qadın və kişi təbiəti haqqında bizdən daha çox bilirdilər. 21-ci əsrin biveclərindən daha çox bilirdilər. İndi heç nə bilmirlər. Deyir eynik. Kişi qəhrəman olmalıdır. Mütləq üstün olmalıdır. Boyda da üstün olmalıdır. Qazancda da üstün olmalıdır. Boyda balacadırsa Napolyon kimi bir şeylər eləməlidir ki, hər kəsi diqqəti özünə cəlb eləsin. Onun motivasyonu güclüdür. O buna odaqlanmış vəziyyətdədir. Hə, qadınları buna eləmək mümkün deyilmi? Mümkündür. İnsanda mümkündür. İnsanda elə bir imkan var ki, kişi qadın da ola bilər, qadın kişi də ola bilər. Var bizdə belə bir imkan. TikTok açın, qadınlaşmış kişiləri görəcəksiniz. Elə də naz eləyir ki, əsl qadın kimi. Elə qəmzə göstərir ki, əsl qadın kimi. Bəzən qadınlardan daha istedadlıdır. Əksi ola bilməzmi? Ola bilir. Qadın karyera qura bilməzmi? Qura bilər. Amma o zaman bilirsiniz nə olur? Qadın aqressiv olur, uğura odaqlanmış olur. O özündə maskulin enerji birikdirir. O çox güclü qadın olur. O ətək də geysə ona kişi deyə bilərsiniz artıq. Və yalnız feminin kişiləri cəlb eləyə bilər. Maskulin kişiləri cəlb eləyə bilməyəcək. Çünki o qəhrəman olmaq istəyir. O uğur qazanmaq istəyir. O yarışır. Giribdir yarışa. O yarışdan da çıxa bilmir. Onun işi deyil yarışmaq. Onu elə yerə soxublar ki, indi o ikinci rolda olmağı təhqir olunmaq hesab edir. Çay süzməyi təhqir olunmaq hesab edir. Evdə hər şeyin yeri pozulubdur. Bir dəfə mən boşqabı yuyanda, bir dəfə də sən yu. Kişisinə boşqab yuduzdurur. Qəşəng görsənir sahildə. Ədalətli görsənir. Kişisini alçaldır. Bir sonra onu sevə bilməyəcək. Çox balaca bir şeylər. İzin verməyin. Kişi, aslan yaratmalısan sən özərindən. Yaxşı qadın özərindən aslan yaratmalıdır. Çəkilin, çəkilin, atağız gəlir. Elə bilirsiniz ki, axmaq idi bunu deyən qadınlar. Onlar evdə lider formalaşdırırlar. Uşaqların tərbiyəsi üçün də önəmli bir zəmin hazırlayırlar. Yeməkdə toyuğun budunu ərinin qabağına qoyurdu. Doğru idi. Çox doğru idi. Qayıdacaqsın. Kişi, kişi olmayanda, kişini kişilik taxtından salanda ki, bu bərabərçilik ancaq ona xidmət eləyir, qadın da özünü mutsuz hiss eləyir orada. Nəinki qadın, uşaq da özünü mutsuz hiss eləyir. Uşağa da keçir bu. Bizim ailə tərbiyəmiz hamısı birdən pozuldu. Fikir vermisiniz? Son 10 illiklərdə bütün ailə haqqında söhbətlərdə uşaq bir nömrəlidir. Uşağım velosiped sürə bilməyəcək. Uşağa ala bilmirəm. Bütün günahlara uşaqdan ötürü girirlər ha. Uşağıma çörək üçün rüşvət aldım. Uşaq güya ki həyatın mənbəyi imiş. Uşağa o qədər diqqət verirlər ki. Dünən bir qohum ailədə balaca oğlan uşağını gördüm nənəsi əzizləyir. Böyük bacısına irad bildirir ki, uşağın xətrinə dəymə. Dedim siz nə edirsiniz? Siz monster yetişdirmək istəyirsiniz bu uşaqda. Nəfsli varlıq deyə bu həmən monster olacaq. O dəqiqə biləcək ki, sizi necə manipulyasiya eləmək olar. Bir yaşı da olsa bunu hiss eləyir. Bütün nəfsli varlıqlar eynidir. İt, pişik, insan hamısı eynidirlər. Hiss eləyirsə ki, səni nə ilə manipulyasiya eləmək olar, həmən başlayır o strategiyanı işə salmağa. Bütün ailəni doluyur barmağını. Mən ağlayaram ha bu dəqiqə. Mənim istədiyimi eləməlisiniz. Səsi ilə, ha, bax, belə çığırtığını göstərir. Mən də baxıram uşağa, deyirəm, oy, oy, necə? Ola bilərsə sevgidən gözləri kor olubdu. Görmürlər ki, monster yetişdirirlər. Deyirəm, uşağa açıq şəkildə demək lazımdır ki, evdə birinci atadır, ikinci anadır, sonra bax bu böyük uşaq, sonra bu, sonra bu. Sən ən axırda durursan. Ən axırıncısan status etibarilə. Onun statusunu ona demək lazımdır. Nəfsli varlıqlara mütləq statusunu göstərməlisən. Və yalnız onda xoşbəxt olur. Siz təsəvvür edin ki, uşağın üstünə o qədər diqqət düşür ki, uşaq birdən deyir, həqiqətən də mən həyatın mənasıymışam. Amma bizim Kitab-ı Dədə Qorqudda nə tər deyilirdi? Sən sağ ol, atam sağ olsun. Mənim kimi bir dənə oğul tapılmazmı olur? Bunu oğul deyir, yerini bilirdi çünki. Uşaqları həyatın mənası elədir. Uşaqlar bizim gələcəyimizdir. Sən yoxsansa, uşaqlar sənin heç nəyin. Evdə subordinasiya olmalıdır. Allah elə bunu açıq şəkildə deyir. Həm Quranında, həm Bibliyasında, İncilində açıq şəkildə deyir, qadının yeri kişidən sonradır. Həzm eləyim bunu. Ona görə də min illərdir qadın tərbiyə eləyəndə deyirlər, "Ha, qadınsan belə oturur." Tabe olmaq öyrədirdilər qadına. Ən çox belə şoka gətirən bir şeydir. Ha, qaynatasının, qaynanasının ayaqlarını yuduzdururdular. Ərinin ayağını yuduzdururdular. Ritual idi. İndi bunda ancaq alçalma görürlər. Marksistlər axı. Bizi alçaltdılar. Və birdən qəribə bir şey olur. Roma papası inaqurasiya prosesində gətirir o prixajanlarının, başlayır ayaqlarını yumağa. Hətta ayaqlarını öpür də. Bilirsiniz hardan gəlir? İndi bəlkə bilməyənlər var, bilənlər də olur. İsa peyğəmbərdən gəlir. İsa peyğəmbər bir dəfə yatmışdı. Tələbələrinin doğuldanan işidir. Həvarilər deyirlər kim daha böyük olacaq, kim daha böyük olacaq axirətdə ya bilmirəm nədə. Apostollar öz aralarında ranjirovka eləyirdilər. İsa peyğəmbər eşidir bu söhbəti. Qalxır, üst paltarını çıxarır, bir dəsmal istəyir, dəsmalı bağlayır belinə və su gətirir. Uşaqlar da başa düşmürlər ki, nə edir bu? Deyir, mən indi sizin ayaqlarınızı yuyacağam. Sən bizim ayaqlarımızı yuyacaqsan. Deyir, hə. Mən sizin ayaqlarınızı yuyacağam. Pyotr ağlamsınır, deyir, onda başımı da yu. Yəni, çox pərtlik olur orada. Və ayaqlarını yuyur hamısının, quruluyur. Deyir, sizlərdən ən böyüyü hamının əziyyətini çəkən olacaq. Egosunu yenən olacaq. Qadınlıq ikinci planda görsənilir. Amma əslində o da birinci plandır. İkinci planda olan birinci plandır. Bunu min dəfələrlə sübut edirlər ki, qadınlıq nə gücdür. Və o İnyandan danışdıq. Lao Tzu deyirdi ki, göylərin qapısı açılan zaman sən bir qadın ola bilərsən. Qadınlıq susmaqdır, dinləməkdir, kişilik danışmaqdır. İndi birisi heç susmağı bacarmırsa, o necə danışmağı öyrənəcək? Öyrənmək periodunu keçə bilmirsə, öyrətmək perioduna necə gəlib çıxacaq? Kişilik və qadınlıq iki bir-birini tamamlayan texnikalardılar. Amma birisi öndədir, ağdır, o birisi qaranlıqdır. İki fərqli kosmosdur. Bunu həzm eləmək lazımdır. Həzm eləyə bilmirlər və baxıram, çox-çox izləyirəm Instagramda, gəncləri müşahidə eləyirəm, illərlə müşahidə